Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrı yazıcı dramaturq Tamara Vəliyevanın Cəza Mono tamaşası ilə Lənkəran Dövlət Dram Teatrının səhnəsində çıxış edib. Tamaşa Sərhədsiz Teatr 3-cü Şəki Beynəlxalq Teatr Festivalının milli mərhələsi çərçivəsində baş tutub. Tək adamlıq psixoloji oyun dramı olan Cəza tamaşasını əməkdar artist Kəmalə Hüseynova canlandırır. Başqa heç kimsə yaralanmamış qalmamışdı. Tamaşanın çox sərhədlərdən kənara çıxmışam. Mənim üçün həmişə bayramdır və bayramdan da öncə imtahandır. Çünki festivallarda sən yeni tamaşaçı fikri qarşısında dayanırsan, onun səni necə qəbul edəcəyini bilmirsən, yaxşı qəbul edirlərsə nə xoşbəxtsən. Tamaşa başqasına aşiq olan və çox da gənc olmayan ərli qadının daxili mübarizəsindən bəhs edir. Qadın hisslərinə görə əzab çəkməsinə baxmayaraq, özü ilə bacarmır. Əri, uşaqları, evi, ailə qayğıları, hər şey onun üçün əhəmiyyətsizdir. Və qadının həyatı öz-özü ilə mübarizə aparmaqla keçir. O yalnız ümid və xəyallarla yaşayır. Ancaq başa düşmür, görmür ki, onu yaxın gələcəkdə ölüm gözləyir. Tamaşanın quruluşçu rejissoru əməkdar incəsənət xadimi Mehriban Ələkbərzadə, quruluşçu rəssamı Elşən Sərxanoğlu, musiqi tərtibatçısı Ağasəlim Feyzullayevdir. Tamaşa sevginin azdırdığı bir qadının faciəsindən danışır, həm də bir ananın faciəsindən danışır və bu ananın çox sonra anladığı səhvinin, yəni həyatını dəyişməyə cəhdindən, çabasından, amma təbii ki, sonrakı peşmançılıq fayda verməz amacında, yəni sonucuna gələcək bir insanın obrazıdır. Maraqlı və məzmunlu tamaşaya görə Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrının direktoru, əməkdar artist Mübariz Həmidova Beynəlxalq Teatr Festivalının diplomu təqdim olunub. Qeyd edək ki, mayın 19-una dək davam edəcək festivalda ölkəmizlə yanaşı İran, Gürcüstan, Meksika, Kolumbiya və Rusiyanın tanınmış teatr kollektivləri də iştirak edirlər. Aytən Sakitqızı, Elviz Nəsirli, Lənkəran.